Yardımcı rayonu Pelin Bey kent sakini Xurşidov Zeynal Ahmetoğlu'yum. 61 yaşında uzun illər dövlət işlerinde işlemişim. Yapım üzvüyüm. Mən Cənab Prezidentə üzümü tutup bildirmek istəyirəm ki, Sabir Rüstəmxanlı hal-hazırda yardımının deputatı değil, Neftçaladan deputat seçilir. Ama o Azərbaycan xalqının deputatıdır. Azərbaycan xalqının Azərbaycan xalq yazısıdır, siyasetçidir, dövlət siyasi xadimdir, şairdir, publisistdir. Sabir gördüyü şeyleri çok dəqiq görür. Sabir heç vaxt yalan danışmaz. Sabir icra başçısı Ayaz Əsgərovun qanunsuz əməllərin yanında onun da qohumlar yaşayır, gəlir, gedir, görür və o prezidentə müraciət edir. Yardımlı xalqı başta mən olmaq şərtindən. Ayaz Əsgərovun, onun birinci mavini Azər Xamiyevin əlindən cana doymuşmuş. Azər Xamiyev dövlət işlərini görməklə məşğul deyil. Azər Xamiyev prezidentin tapşırıqlarını icra etmir. O ancaq Ayaz Əsgərovun şəxsi marağından doğan tapşırıqları icra edir, cənab prezident. O Ayaz Əsgərovun kılığan kasteridir. Dəqiq. Siz xalqa ürəyi yanır. Boş iş yerləri açdırırsınız ki, yarını cəmaati yaşasın. Azərbaycan xalqı yaşasın. Astəminatlı ailələr üçün iş yerləri açmışsınız. Həmin iş yerlərin Azər Xamiyyət pullarını yığır. Və Ayaz Əsgərovla birlikdə bölüşür. Yardımda heç bir vəzifə havayı döyür. Bu insanlar da ki, pul verib vəzifəyə gələndən sonra dövlət üçün işləmir, öz pulları yığmaqla məşğul. Cənab Prezident, siz düzgün vurguladınız. Respublika prokurorun Kamran Əliyevi qəbul edib yola salanında siz onu çox düzgün vurguladınız. Mən sizə minnətdarlıq bildirirəm. Mən bilirəm ki, yardımdakı bu Ayaz Əsgərov, Azər Xamiyev bəs qədər pul yığıblar. Lakin bunların bu günlərin maraqları pul yığmaq deyil. Sizə xəyanət etməkdir. Amma biz xalq sizin arxanızda durmuş ki, biz sizi sevirik. Və biz imkan verməyəcəyik ki, bu cür mənfur insanlar sizə arxadan zərbə vursun, xəyanət eləsin. Mən sizə təşəkkür edəm, xahiş edəm, yardımlı cəmatim, bu Ayaz Əsgərovun, Azər Xamiyevin və bunun o zirada işlətdik ki, pensiya çıxmış kadrlar ki var, pensiya çıxmış, əvəz olunmaz kadrlar kimi saxlayabilir. Çünki onlar peşəkar rüşvətxorlardır. Həmin peşəkar rüşvətxorları oradan azad eləsinlər. Çox xahiş edəm, gənc kadrların hamısı bekar qalıblar. İşləmirlər, iş yerləri yoxdur, iş yerləri satılır. Kimin pulu var, gedə bilər. İş yerlərinin hamısında Azər Xamiyev icra aparatında olan işçilərin qohumlarına satır. Çünki bunlardan söz çıxmır. Öz yaxınlarına. Öz yaxınlarına, öz yaxın adamlarıdır. Hamısı ümumi şöbədə işləyir. Ondan sonra başqa şöbələrdə hamısı da icra aparatında işləyənlərin adamlarıdır, öz qohumlarıdır. Bir dənə o dostdan ayrılan iş yerləri ki var. Prezident, cənab prezident, sizi biz çox sevirik. Sizi alqışlayırıq, sizi dəstəkləyirik. Yardımın cəmaati həmişə sizi dəstəkləyir. Bu gün də dəstəkləyir, sabah da dəstəkləyəcəyik. Biz sizin arxanızdayıq. Siz hara desəz biz sizin sıravi əsgərlərik. Amma Azər Xamiyev öz qohumların poçta işlədir, heç iş yerinə getmir, hazır oturub pulunu alır. O dostlar sizin ayırdığınız iş yerlərinin hamısı Azəri kətçiləri, qohumları, yaxın adamları, Əsədabad Nət kəndinin sakinləridir. Evet, tamam. Xahiş edirəm, DTX gəlsin, yoxlasın. Mənim getişim faktları DTX öz kanalları ilə yoxlatdırsın. Hansı birini səhv desə mən başımdan cavab verim. Biri Azər Xamiyevin elə, məsələn, dayısı, poçtun sürücüsüdür. Heç bir dəfə də olsun işə gəlmir, poçtun müdürü onun maşını sürür. Çünki Azər Xamiyev böyük bir şişqadır yardımda. Qardaş, mənim özümə də qorxu gəlir. Cənab prezident, mənə də bunlar qorxu gəlir. Başçı da o da mənə qorxu gəlir. Xahiş edirəm, mənim təhlükəsizliyimi də qorumayın. Təhdid edirlər də sizi biləsiniz. Məni təhdid edirlər, qorxudurlar. Niyə görə? Nəyə şikayət edirsiniz, yazırsınız? Mən şikayət edirəm prezidentin. Mənim prezidentin heç bir şey umuram. Mən prosti prezidentə kömək eləmək istəyirəm. Mən yapız üyəm. Mən köhnədən prezidentdən işləmişəm. Mən milli lider Heydər Əliyevi də dəstəkləmişəm. Bugün İlham Əliyevi də dəstəkləyirəm. Onun xanımı Mehriban xanımı da dəstəkləyirəm. Bunlar xalqın işləyir. Bunlar isə xalqın əlindəki pulların əlindən alınır. Düşmanım. Xalqa sizin göndərdiyiniz pulları, hələ yardımların verilməsində ünvanına çatdırmırlar. Hələ çatdırılan yardımlar da ki, üstündən götürürlər. Bunlar hamısı yardımda bir bəladır bunlar. Bu bəladan bizi xilas edin. Başınıza dönün. Ay cənab prezident, ay Mehriban xanım.
Size kurban olurum ben zamati plas ölüm belaların elinden. Bu işleri arazi nümayendeler de hiçbir vesvede işlemiyor. Belediyelerin de fırnamısını evvelzeden yığıp belediye tayin olurlar. Bunlar neler işlesinler? Hiçbir işleyebilmiş. Ve devletin belediye ayrıcı pırların hamısını Azerkamiye çağırıp ellerinden alır. Gidin pırı götürün getirin bana verin. Özde başını dedik iyi yok. Onun için ben sübüt edeyim. Görün ki çetlerde hansı belediye ne işliyor? Hiçbir iş görmüyor.